Nərminin yoldaşı yoldadır, çata-çatdadır. Amma ne olur, çatmasa biz özümüz ekspertlerden kim qalarsa yeniden söhbət edəyərik Nərminlə. Amma tamaşaçılar zəng edir ki, Nərmin bir şans versin. Biz o söhbətləri reklam arası eləmişdik. Yəni bu adam Elmir müəllimlə söhbət elədi, qoy psixologumuz desin. Bəli, şans verənə oxşayırmı? Mən yenə demək istəyirəm, burada əyləşmişsiniz və çox qəti fikir səsləndirirsiniz Nərmin xanım. Yəni sizinki o heç barışmaz bir mövqe səsləndirirsiniz. Heç cür və heç müzakirə eləmək istəmirsiniz. Mən başa düşürəm sizin bu dəqiqə sırf tibbi durumunuz elədi ki, əsəbləriniz çox gərgindir. Bu dəqiqə qərar vermək iqtidarında deyilsiniz. Mən ən azından ona görə sizə deyərdim ki, hələ qəti qərar verməyin. Bu dəqiqə qəti qərar vermək vəziyyətində deyilsiniz. Sonra peşman ola bilərsiniz. Elə bilirsiniz evlad böyütmək asandırmı? Hələ bu insan axı doğrudan da sizə qarşı bir nə fiziki, nə mənəvi bir zorakılıq göstərmir. Deyibdi ki, ev alacaq, maşın alacaq. Bu qeyri-müəyyən gələcək zamandır. O demir ayın da almayacaq. Yəni sırf buna görə həmin o evladınızı da atasız böyüməyə addım atmayın. Ananızın da məsləhətinə inanmayın. Sizin ananız doğru düşünüb doğru məsləhət verən olsaydı, sizi özünüzdən 2 yaş böyük birisi ilə atanız yaşda birisinə məcbur edib verməzdi. Güvənməyin ananıza. Ona görə də siz özünüzü Demədi, və məcbur evladınızın bir dəqiqə deyir, indi məcbur eləməyib. Bir dəqiqə mikrofona. Məcbur eləməyib. Rusda ikimizin fikri qarşılıqlı olub. Hədi, sən də razılıq vermişsən da. Hə, yox, verilişin əvvəlində ananızın təşəbbüskar oldu. Dedi ki, məcbur eləməyib, sadəcə olaraq istəyim olayım. Sonradan razı düşmüşəm, razı olun. Yəni, qəhli şəkildə İcazə verin, mən də fikrimi bildirim, Amir müəllim. Nərmin xanım, bir dəqiqə Nərmin xanım, çox özür istəyirəm. Yəni, indi bizim də yanımıza çox gəlirlər, hədsiz dərəcədə bu boşanma ilə bağlı artıq bizmişik. Əgər sənə sahib çıxırsa bu adam, əgər doğrudan zəhmət keçdirsə, evə çörək gətirirsə, necə deyərlər, narkoman döyürsə, xroniki alkoqolik deyilsə, necə deyim, sərkərdan həyatı dilənir, meşşan həyatı sürmürsə, yəni gecə klublarında qalıb səhər gəlmirsə, siz bunu əgər əlbizlə qırağa itərirsinizsə, İnanın mənə, o uşaq da sizi qınayacaq, biz hər kəs sizi qınayacaq, ümumiyyətlə, siz bu taliyyəviz yaxşı olmayacaq. Bəlkə də istəmərəm sizə belə şey deyim, amma belə adamlar heç vaxt həyatda xoşbəxt olmurlar. Elə bilməyin ki, bundan sonra sizin qabağınıza bu oğlandan yaxşısı çıxacaq. Bunu qoy kənara. Bəli, Elmir bəy çox gözəldir ki, ananız doğru qərar verən olsaydı, ananız doğru, səbr eləyərdi, səbr eləyərdi. Amma yenirəm, bax, həmişə fikir verin, tağdan söhbət getmir. Kim sizə məsləhət verirsə, birinci adamın özünə bax, gör, özü nə vəziyyətdədir. Gör, özü bir doğru, belə deyək də, yollar gedirmi ki, bu mənə acından ölür, cəmatı biznesdə məsləhət verir. Yox, yox, filan biznes sənliyi döyür, orada filan adam batırır, burada belə. Qardaş, sən özün ölürsən, xəbərin var. Bir də var ki, adam var, bəli, biznesi var, hər şey qaydasında deyir ki, valla, mən yoxlamışam, burada gəlir yoxdur, amma burada var. O adama inan. Eləcə də ailə ilə bağlı görürsən ki, sənə məsləhət verir də biri. Baxsan ki, ailəsindən xəbəri yoxdur və yaxud da ki, yarımçıq ailədir. Sənə durub cəmaata, ay yox, belə eləmək lazımdır, ailəni belə qorumaq. Ay, sən qoruyan idin, elə özün qoruyardın da. İndi ona görə də, bax, sizə deyirəm, bu oğlan pis oğlan deyil. Bax, indi öz də pis adam olsa, bura gəlib çıxmazdı. Görsən mi? Alnı açıqdır o adamın. O ki, qaldı, biz hamısını görmüşük, biz kasıbçılıq da görmüşük, kirayə də görmüşük. Onu demirəm, bir də icazə verir. Onda gələk bizimkilər elə bizim hamımız əvvəldən təhvil buraya ki, sən bizə lazım döyürsən, sonra da peşman olarlar. Olmaz. Sabahları, Allah hamd olsun, indi düzdür, sənin həyat təcrübən azdır deyə hələ vecib almırsan. Elə peşman olacaqsan o qoltuğunda bir uşaqla ki, böyüdə-böyüdə həyatda sənə çox şillələr deyəcək. Bir dənə yalancı çıxacaq qabağa, kişi, oğlan, allanacaqsan, görürsən, ay yuxu, bu da zayimiş. Bu da zayimiş, bir də ayılacaqsan ki, sənə artıq bardan zordan çıxardırlar ki, ə, daha belə, hamı elə düşürdü o pis yola. Nətər düşür ki? Yox. Sən də o yola düşmə qədəsin. Kəsib sultan söhbət getmirə, bir də incazə verməyə danışımda. Sənin bundan bəyənmədiyin nəyə olub? Anavı polisə vermə. Anam polisə verir. Ay, bu bir. Hər kəlmə başı deyir ki, mən bura vətəndaşı deyil, hə? Qulaq as, bir dəqiqə. Mən nə bilim, mənə kimsə belə eləsə, mən gedib onu polisə verərəm. Yaxşı, bir dəqiqə qulaq as. Yəni, anlası bir şey deyil, onunla məndə anlası bir şey deyil. Ən əsas iradın odur ki, mənim anamı niyə polisə verir? İstəyir ondan uşaq bölbörə düzülsün. Qulaq as. Alınmırsa ər arvad arasında münasibət. Ona görə boşanmalıyam. İki kişi tipi var da, kişilər hamısı bir olmur. Atam balası, Ramiz Rövşən şeirini oxur. İndi qulaq as. Sənin anan, bu oğlan o kişi tipindəndir ki, anamı deməyin, anan yenə anlatırsın. Məndən danışır. Anamı da qabağa verən mənə. Ki, sən vermisən mənə, sən
qeyd elə. Qadası qulaq asdı. İndi Aydın xan müəllimi incitdin, məni incitmədi heç olmasa. Qapını bağladı, tutaq ki, anan onun arxasında. Oğlan evdə qaldı. Onun dilinə niyə inanırsınız? Qulaq asırsan bir dəqiqə. O, səhv danışır axı. Qulaq asırsınız. Elə şey olmuyor. Aydın xan mən olsam, qapını sındırıb anamın başına çırpardım. Əgər mənə elə eləsəydilər. İndi o yetim elə eləməyib, da polisi çağırır. Sən də hansını bəyərsən, hansını seçirsən. Gərək qapını sındırıb mamanın başına mı çırpaydı? Yəni elə kişi istəyirsənsə, o da var. Amma ki, indi bu da bu yolu seçib də polisə müraciət edib. Axı bir kişini bir evə həbs eləyib. Nə qapısı? Mənim İran sənədlərim gözətimci, xarici pasport şəhadətnamə onları götürüb aparıb ki, gəlib mən 600 manat pul vermişdi mənə ki, uşağı, uşağa görə. Onu polis çağırdı, polisə dedi ki, mənim 600 manat pulumu versin, onu mən boşanıram. Elə şey olur. Siz yəqin konfliktə girmişdiniz artıq. Mehriban ailədə bu söz olmur. Siz hamısını eləmişsiniz, üzə tüpürməkləri, təhqirləri eləmişsiniz. Axırda da bu, bu söz deyəndə, yox, mən ondan yapışıram. Və ondan qabaq onu dədəsindən asını söymüşsən, üzünə tüpürmüşsən, nə bilim, olmazın sözünü demişsən, bəs onu hara yazar? Elə şey olmuyor. Yox, mehriban idi, can deyib can eşitdiyiniz yerdə birdən birə dedi ki, 600 manatımı ver. Hə, elə birdən bir söz olur. Əgər sizdə alınmırsa, qızım, sən hamiləsən, adam çox da üstünə gedə bilmir. O da deyə-deyə getmirsən üstünə, narahat olma. Əşi yox, ey, boşanıram. Mən kömək eləməsəniz, onu da mən boşanıram. Tağım əlim də bayağı iki aydı xan mənim üstünə gedirsiniz. Mənim üstümə getdi deyərək yezdə gəlir bura, narahat olma, yezdən gətirmişim. Bu bir. İkincisi, qızım, sən özün milyoner ailəsindənsən məyə? Kasıb onun heç dəxli yoxdur. Ya, kasıb ailəsindən sən. Heç dəxli yoxdur. Onun nöqsanı var ki, mən onu boşayıram da. Belə belə mən dəli deyiləm ki. Sən boşanırdınsa. La belə aliment də verməsin. Bir aydan sonra bildin ki, bu hadisə var, boşanırdın, düzdürmü? Niyə hamiləyə qaldın? Əgər bu adama nifrət eləyəcəydin. Deyim də, siz soruşun mənim. Siz danışırsınız, mənim imkan vermirsiniz danışmağa. Buyur, buyur. Mən İranda hamilə oldum. Uşağı götürmək istəyirəm ki, yox götürmə. Böyüyəndə gələrik bura. Uşaq böyüyəndə. Ev uşağı götürsün, ona görə mən hamilə qalmışam. İranda olur elə şey. Necə şey? İranda götürürlər, üzr istəyirəm, uşaq götürsün olur. İranda hər şey olur. Digər müsəlman ölkələrində icazə yox. Məsələ ondadır ki, biz bu xanımların simasında, ay qardaş, gözlə bir dəqiqə. Yox, gəlin belə yanaşmayaq. Bir dənə üzr istəyirəm. Bir dənə mən üzr istəyirəm hamımızdan. Gəlin belə yanaşmayaq. Qardaş, bir dənə icazə ver. Xeyr, bir dənə icazə ver. Qardaş, qoy mən sözümü deyim, sonra sən deyərsən. Bir dənə icazə ver. Bax. Ayıb yox. Səbr. Yox, aydın da, əyləşin də, əyləşin danışın, rahat olmayın. Buyurun, ayacı buyurun. Pula görə deyir ki, yəni iradı budur ki, bu xanımın anası onun vədlərini aldanıb, pullarını aldanıb, amma görüb ki, sonra da heç nə olmur. Bax, bəyin iddiası budur. Yəni iddianız budur ki, pula aldandılar, deyə elə bildilər. Bəli. Mən özür istəyirəm, yəni belə danışıb cəmiyyətin, o müxtəlif təbəqəsini işə salmayaq. Hə, bir dənə qulaq as, dinlədim də səni. Əzizim. Deyir, əcnəvi görüb tez əlaqə. Qulaq as, əzizim, bir dənə dinlədik səni, indi bir dənə icazə ver. Bə, dinləm, dinlə bir dəqiqə. Belə danışıb cəmiyyətin müxtəlif təbəqəsini işə salmayaq, qardaş. Bir yaxda mən qeyd elədim Aydın xan müəllimi danışanda, indi deyirəm, əxlaq başqa şeydir. Tərbiyə başqa şeydir, mənəviyyət başqa şeydir. Bir insanın kişiliyi, mənliyi, mənəviyyəti, qeyrəti olsa, onun da üzr istəyirəm, bilmirəm bu sözü efirdə demək olar, yox, məcazı deyirəm. Bıçağı boğazına dirəsələr də belə o sən deyən eləməz. Deməli, onun qulaq az. Deməli, onun kişiliyi yoxdur. Deməli, onun mənliyi yoxdur. Deməli, onun nə qızı var, nə xan... Qulaq az da kişi. Bir dənə qulaq az sən, bir dənə mənə qulaq az. Sən bir dənə qulaq az, ay kişi. Sən mənə əsəbləşdirirsən, bir dənə qulaq az, sözümü kəsmə. Bir dənə icazə ver. Sözümü qoy, tamam eləyim, ondan sonra. Sən belə danışırsan, burada başqa xanımlar var, burada başqa kişilər var, burada başqa qız sahibinin atalar var, övladı tamaşaçı baxır bizə. Belə çıxış eləmək olmaz, qulaq as. Məsələ burdandır. Məsələ burdadır ki, o təbəqəni biz işə salmamalıyıq. İndi bir xanımın qarşısında belə çıxış eləməklə, o anaların haqqında, belə cəmaatın anası haqqında, analar haqqında daha doğrusu başqa fikirlər yaratmaq olmaz. Bir ana, heç bir ana istəməz ki, heç bir ata istəməz ki, qızı bədbəxt olsun. Heç bir ana istəməz ki, heç bir ata istəməz ki, öz oğlu qızı bədbəxt olsun. Bəli, burada başqa-başqa nüanslar var. O nüanslar ki, təəssüf efirdir də biz onu deyə bilmirik. Düzdür, nə mədəniyyətimizin qırağı çıxa bilmirik, nə sözümüzdən qırağı çıxa bilmirik. Amma burada başqa-başqa nüanslar. Burada gör nə qədər ata oturub, gör nə qədər ana oturub. Saya bax, kişi çoxdur burada, qadın çoxdur burada. Qadın çoxdur, niyə? Qulaq as. Burada qadın çoxdur. Ay kişi, mən söhbət edim, qutarım da bir dənə. Ay qardaş,
Niye? Ay kardeş bir tane ben söhbət edeyim, qutarım. Bak senin danışın. La hövlə və la quvvətə illə. Aydındır. Kimin oldu verdi? Bəli, bəli, bəli. Adam deyir, yaxşı, tamam, tamam, aydındır. Aydındır. Biz verin mənə mikrofonu. Yenə də danışacağımız. Yox, yox, olacaq. Bir saniyə. Sizin adınız nə deyim? Cəfər və Əntiqə. Əntiqə xanım, nədir probleminiz? O, qonşu bir Kemal adlı bir kişi ilə birləşib mənim evimi əlimdən. Hardan gəlmisiniz? Beyləqan rayonundan. Ev kimin evidir? Evi mən tikdirmişəm. Bax, çəkiliş. Çıxarış kimindir bəs? Kupça deyirsiniz. Elə torpağa öz adlarına keçiriblər də evə sənəd verir. Hə, o kimə? Yox, biri var idi bizə tamaşaçılarımızdan gəlib. Deməli, torpağı səhv göstəriblər. İndi biz rayonlara gitsək onu da çəkəcəyik. Qonşunun torpağında evi tikib. Qonşu da gəlib 2-3 ildən sonra. Yox, bu məsələdə yox, o biri məsələdə. Gəlib görüb ki, bunun torpağı, sən demə əsl torpağı oradır, gəlib bunun torpağında tikib. Villa tikib. Bu dəqiqə deyir, əl mənə yetəksənə xeyri yoxdur, bu dəqiqə sökməlisən. Gedib verib məhkəməyə. Məhkəmə də qərar çıxardı. Torpaq deyir, burada 1000 manatdır sotu. Sotu 15-20 mindən istəyir. Birisə 6 sota torpağa. Burada görün nə qədər eləyir. Bir elə 50 min, 60 min. Yəni, bəzən də insanlarımız deyir, nə olar, gəl günə... Siz dediyiniz də olur. Amma bir dənə də olur ki, qəsdən kimisə yerini gedir, zəbd edir. O da deyir ki, indi bir sən nə var, necə zəbd eləməmsən mənim yerimi, mən sənə illə əziyyət çəkirəm, yəni çıxmamsan da, indi də deyirəm, sök tikilibi. İstəmirəm, pulla razılaşmıram. Adamın haqqı var. Haqqı var. Amma Amil müəllim dediyi məsələ tam mənə bir şey.